Salam əziz dostlar, deyəsən bəzi məmurlar öz çıxışları ilə bizi heç də darıxmağa imkan verməyəcəklər. Gah hansısa deputat qəribə bir çıxış eləyəcək, gah da hansısa məmur. Bu dəfə Nəqliyyat Agentliyinin hüquqşünası bildirib ki, sən demə taksilərin qiyməti çox ucuz imiş. Hər adamın taksidə nə işi varmış? Bir sözlə, kasıbın taksidə nə işi var? Üstəlik də bu sözü hüquqşünas söyləyir. Hansı ki, hər bir hüquqşünasın stol üstü kitabı konstitusiya olmalıdır. Bu konstitusiyada isə yazılıb, hər bir vətəndaş millətindən, irqindən, dinindən, sosial mənşəyindən asılı olmayaraq bu ölkədə bərabərdir. Bura sizin üçün 60-cı illərin Amerikası deyil. Aparteyt mi yaratmaq istəyirsiniz burada? Sabada rəngli avtobusları alıb gətirərsiniz, deyərsiniz ki, biraz pulu çox olanlar qırmızı avtobusa minəcək, kasıblar isə gedib boz avtobusa minsinlər. Nə üçün güclə bu əhalini dövlətdən narazı salırsınız? 10 minlərlə taksi sürücüsünü düşünürsünüzmü? Onlar 1000 əziyyətlə qəpik quruş qazanıb evlərinə çörək aparırlar. Nə üçün bu insanların çörəyinə bahis olmaq istəyirsiniz? Yeni avtobusları alıb gətirmişsiniz. Təşəkkür edirik sizə. Cibinizin pulunu alıb gətirmişsiniz. Yox, əziz dostlar. Büdcənin pulunu alıb gətirmişsiniz. Büdcənin pulu isə vətəndaşların vergisi ilə formalaşır. Yəni, bizim pulumuzla, xalqın pulu ilə alıb gətirmişsiniz. Bizə minnət qoymaq lazım deyil. Sonda Böyük Mirzə Ələkbər Sabirin sözü ilə müraciət etmək istəyirəm. Bugün sağ olsaydı, deyərdi ki, kasıb sən də özünü insan mı sanırsan? Pulsuz kişi taksiyə minməyi asan mı sanırsan? Təşəkkür edirəm əziz dostlar diqqətinizə görə. YouTube kanalıma abunə olun. Like-ları unutmayın. Qoyun bu videonu bütün Azərbaycan görsün. Tanrı sizi qorusun.